Ataya və anaya həsr olunub bu şeir. Alim qardaşımızın dilindən oxuyuram. Yazmışam. Müslüm atam, ağsaqqalım, arxamdır. Düz yolu göstərənim, çırağım olub. Zəhmətlə yoğrulub halal çörəyi. Ateşi sönməyən ocağım olub. Bahar anam evin bərəkət ətri. Bahar anam evin bərəkət ətri. Ürək döyüntüsü saf nəfəsimdir. Dilindən dualar ucalır göğe. Canıma can qatan səsi bəsimdir. Saf bir ömrün iki qanadı olan atam, anam ilə çatdım burada. Sevgi ilə böyüyüb bir həyat verən kimi yanar onlar tək doğma evlada. Bu şiir könlümün hədiyəsidir. Aliməm, aliməm, hörmətlə yazıram sizə, ayata. Ayana eşidin, bilin, canımı verməyə hazıram sizə. Ayata, ayana eşidin, bilin, canımı verməyə hazıram sizə.